müharibə şəraitində yaşayan Azərbaycan təhlükəni hər yerdən gözləməlidir. Bildiyimiz qədər gözləyir də, məmurlar dövlətin hər cür təhlükəyə hazır olduqlarını dəfələrlə deyiblər. Ancaq hər dəfə yaranan bir problemdə sözlərin boş, təhlükəni isə nə qədər ciddi olduğunu görürük. Mingəçevir şəhərində yerləşən istilik elektrik stansiyasında baş vermiş qəza ölkəni qaranlığa qərq etdi. Ümumiyyətlə, yaşadığımız dövrdə elektrik enerjisinin nə qədər vacib olması heç kəsə sir deyil. Belə olan halda elektrikin kəsilməsi ilə ölkədə bütün sahələr demək olar ki, iflic oldu. Hazırda Azərbaycan və Ermənistan durmadan silahlanma ilə məşğuldur. Hər iki dövlət raket sistemləri alır və bir-birinə göz dağı verir. Ermənistan tərəfinin demək olar ki, hər dəfə raket aldıqdan sonra ilk açıqlaması Mingəçevir istilik elektrik stansiyasını vurmaq hədəsi olur. Hər zaman olduğu kimi bir çoxları bu bəyanatı ciddi qəbul etmir. Ancaq bu təhdidi ciddi qəbul edən Azərbaycan dövləti Mingəçevir istilik elektrik stansiyasının təhlükəsizliyi üçün havada müdafiə sistemləri quraşdırıb. Bu yetərlidirmi? Əsla. Belə olan halda ümumilikdə istər sadə vətəndaş olsun, istər dövlət məmuru təhlükəsizliyin qorunmasında hamılıqla səy göstərməliyik. Bildiyimiz kimi bu yaxınlarda Dövlət Təhlükəsizlik Xidməti əməliyyat keçirdi. Dövlətə xəyanətə şübhəli bilinən Mingəçevir sakini saxlanıldı. Bəs Mingəçevir şəhərindəki Azərbaycan İstilik Elektrik Stansiyasının direktoru Təhmasib Hüseynov rəhbərlik olaraq düşmən hədəfində olan bu ərazinin təhlükəsizliyini qorunmasında necə səy göstərirmi? Xeyr, səy göstərmir. Bunu deməyə bu günlərdə YouTube sosial şəbəkəsində yayılan video görüntü əsas verir. Biz də öz növbəmizdə sözü gedən görüntünü təqdim edirik.